İranın paytaxtı Tehranda minə yaxın yerli sakin sosial şəbəkələrdə İranlı qadınların baş örtüklərini açmaqla bağlı aksiyalarına etiraz olaraq küçələrə çıxıblar. Kişilərin və qadınların birgə qatıldığı etiraz aksiyasında nümayişçilər hökumətdən hicabla bağlı qanunları sərtləşdirməyi tələb ediblər. Tehran küçələrində əllərində müxtəlif şüarlarla yürüyüş edən nümayişçilər aidiyyatı qurumları Facebookda yayılan bu tərbiyəsizliyə son qoymağa çağırıblar. 1979-cu il inqilabından sonra qəbul olunmuş İslam'a qanunvericiliyə görə dinindən asılı olmayaraq qadınlar evdən çölə çıxanda başlarını hicabla örtməlidirlər. Küçələrdə bu qaydalara əməl olunmasına xüsusi əxlaq polisləri nəzarət edir. Hicab qaydalarına əməl etməyən qadınlara xəbərdarlıq edilir və cərimələnir. Ən pis halda isə həbs olunurlar. Bu ölçülərə baxmayaraq etirazçılar siyasi azadlıqları genişləndirməyə çalışan Ruhani hökumətindən bununla bağlı daha sərt siyasət tələb ediblər. Bir neçə gün əvvəl Facebookda İrandakı qadın azadlıqları ilə bağlı səhifə yaradılıb və bu dünyada geniş müzakirə obyektinə çevrilib. İranda qadınlara hicabla bağlı seçim etmək hüququ ətrafında aparılan diskussiyalara isə 500 mindən çox istifadəçi qoşulub.